Avropa Şurası Parlament Assambleyasının qəbul etdiyi qətnamədə Azərbaycanın ərazi bütövlüyü bir daha təsdiqlənib. Bu, Ukrayna nümayəndə heyətinin rəhbəri Vladimir Aryevin hazırladığı Avropada jurnalistlərə və mətbuat azadlığına qarşı hücumlar adlı hesabatda əksini tapıb. Sənəddə Gürcüstan və Moldovanın separatçı əraziləri ilə yanaşı, Azərbaycanın Dağlıq Qarabağ ərazisi separatçı qüvvələrin nəzarətində olduğundan burada mətbuatın vəziyyətinin qiymətləndirilməsinin mümkünsüzlüyünə dair qeyd edilən müddəa erməni nümayəndə heyəti üzvlərinin əsassız etirazlarına səbəb olub. Onların bütün cəhətlərinə baxmayaraq sənəd sonda qəbul olunub. Strasburqdan millət vəkili Qənirə Paşayeva xəbər verir. Komitələrdə bu məsələ Ermənistan nümayəndə heyətinin düzəlişləri keçmədi, amma onlar bu məsələni Parlament Assambleyasındakı qətnamə layihəsinin müzakirəsi zamanı təkrar gündəmə gətirdilər, müxtəlif düzəlişləri irəli sürdülər. Amma nümayəndə heyətimiz də Assambleyada onların qaldırdığı bu düzəlişlərə argumentli cavab verdi və səs vermə nəticəsində Ermənistan nümayəndə heyətinin düzəlişlərinin heç biri keçmədi və sənəddə Azərbaycanın Ermənistan tərəfindən işğal olmuş torpaqları ilə bağlı məsələ bir mənalı şəkildə öz əksini tapdı. Ermənistan nümayəndə heyətinin istər Azərbaycan nümayəndə heyəti istərsə məruzəçi ilə bağlı söylədiyi fikirlər vardı ki, onlar hətta məruzəçi Aryeva qarşı müxtəlif şər böhtan kampaniyaları burada apardılar, sənədlər yaydılar və s. Məruzəçi tərəfindən buna çox kəskin şəkildə etiraz edildi. Hətta məruzəçi belə bir atmaca ilə də assambleyada çıxış elədi ki, Ermənistan heyətinin əllərində konyak düşmüşdülər arxamca ki, o sənəddən mütləq Azərbaycanın işğal olmuş torpaqları sözü çıxarılsın. Amma bu məsələdə heç bir güzəşt mümkün deyil və bu məsələ bir mənalı şəkildə öz əksini tapmalıdır və dünən qəbul olunan sənəddə də yenə də Azərbaycanın Ermənistan tərəfindən işğal olunmuş əraziləri ilə bağlı məsələ bir mənalı şəkildə sənəddə öz əksini tapdı ki, bu da çox vacib idi. Çünki Avropa Şurasının qəbul etdiyi sənədlərin hamısında Azərbaycanın işğal altında olan əraziləri ilə bağlı, yəni vacib sənədlərdə öz əksini tapması, bu çox vacibdir. Ona görə bu qətnamə layihəsində də bu məsələnin keçməsi Azərbaycanın ən vacib bu sessiya çərçivəsində üzərində dayandığı məsələlərdən biridir və qətnamə layihəsi o şəkildə də qəbul olundu ki, orada Azərbaycanın işğal altında olan Ermənistan tərəfində ərazilər bir mənalı qeyd olunur.